İnformasiya texnologiyaları sahəsində fəaliyyət göstərən Fominov Consulting şirkəti qlobal beynəlxalq tədbiri olan COP29-da iştirak edəcək. Fominov Consulting şirkəti regionda sistem inteqrasiyası sahəsində fəaliyyətini aktiv şəkildə inkişaf etdirən azərbaycanlı mütəxəssislər tərəfindən təsis edilmiş yüksək kvalifikasiyalı şirkətdir. Şirkətin əsas fəaliyyət istiqaməti informasiya texnologiyaları sahəsidir. Bura bizim mühəndislərin otağıdır. Məlum olduğu kimi informasiya texnologiyalarda çox bir fərqli sahələr var. Burada gördüyünüz əyləşən hər bir insan ayrı bir sahədə mütəxəssisdir. Şirkətdə gigiyena normaları və təhlükəsizlik qaydalarına ciddi şəkildə əməl olunur. Burada gördüyünüz kimi bizim laboratoriyanın çox vacib bir hissəsidir. Burada yeni texnologiyalar, yeni serverlər, yeni avadanlıqlar yoxlanılır və test edilir. Qeyd edək ki, Fominov Consulting ölkəmizdə keçiriləcək qlobal beynəlxalq tədbir COP29-da iştirak edəcək. Şirkət tədbirdə informasiya texnologiyaları sahəsində dünya ekoloji standartlarına cavab verən texnoloji həllər təqdim edəcək. Şirkət sizi təmsil olunacağı A22 stendinə dəvət edir.